Yohanna havarinin yazdığı ikinci məktub. Ağsaqqaldan həqiqətdə sevdiyim seçilmiş xanım və onun övladlarına. Və yalnız mən həqiqəti tanıyanların hamısı tərəfindən sevilən bizdə sakin olan və bizimlə həmişə qalan həqiqətin xatiri üçün. Ata taridan və atanın oğlu İsa Məsihdən həqiqət və məhəbbətdə Bey, rahmat ve barış bizimle olacak. Çok sevindim ki senin uşaqların arasında. Atadan aldığımız əmrə müvafiq həqiqətdə yaşadıqlar naraz gəldim. İndəy xanım, səndən xahiş edirəm ki bir-birimizi sevək. Sənə yazdığım bu təzə bir əmr deyil. Bu əmrə biz elə o başlanmışdan malikik. Və məhəbbət budur ki, biz onun əmrlərinə mütəbiq rəftar edək. Bu başlanışdan eşitdiyiniz o əmrdir ki, onda cərəc rəftar edəsiniz. Çünki çox aldadanlar dünyaya yayılıblar ki, İsa Məsihin cismdə gəldiyini qəbul etmirlər. Bunu edən həmən o aldadandır və məsiyazid dolandır. Özünüzdən müvafiq olun ki, bizim əmələ yetişdirdiyimizi siz əldən verməyib kamil bir pədarşa nail olasınız. Həddi aşıb Məsihin təliminə bağlı qalmayan heç kimsədə tar yoxdur. Təlimə bağlı qalan hər kəstə həm ata var, həm də oğul. Əgər bir kimsə yanınıza gəlib bu təlimi gətirmirsə, onu evə qəbul etməyin. Onunla da salamlaşmayın üçüncü onunla salamlaşan onun şəriklərində şərik olur. Cətsi sizə yazmalı çox sözüm var, amma istəmirəm ki, bunu kağız və mürəkkəblə edim. Ümidim budur ki, yanınıza gələm və üz-üzə danışım elə ki, şadlığımız kamil olsun. Sənin seçilmiş bacının övladları sənə salam göndərir.